3 yaşından ben onu yetim saklamışım. 11 ilde onun atası dünyasını değişip. Dedim ama atamın kabrı kaçı kırakta çimip geldim. Baltarla yiye durmuşam, şepsine yiye durmuşam, telefonla yiye durmuşam. 15 yaşlı gənc Kür çayında boğulub. Hadisə çayın Kürdəmir rayon Molla kənd kənd ərazisindən keçən hissəsində baş verib. Birindən aşağı, üçündən yuxarı onu saxlamışam ta bugünkü günə kimi. Necə oldu? Gəlib hazır. Mənə günorta zəng elədim ama dedim anam qurban çörək yeməmişəm. Tez gəl səni gözləyim. Dedim ama atamın qəbri qaçı qıraqda çimib gəlləm. 10 dəqiqə çəhbət. Qara xəbər üstümə gəldi qardaş. Belə ki, həmin kənd sakini 2005-ci il təvəllüdlü Salam Baxşıyev, həm yaşıdları və kənd sakinləri ilə Kürdə çimərkən anidən batıb. Dərhal ətrafdakı insanlar kömək etsələr də, sonuncunun həyatını xilas etmək mümkün olmayıb. Hadisə yerinə Kürdəmir rayon polis şöbəsinin və Aran regional sularda xilas etmə dəstəsinin əməkdaşları cəlb olunub. Hazırda meydin tapılması istiqamətində işlər davam etdirilir. Faktla bağlı araşdırma aparılır.